Ermənistan parlamentinin keçmiş deputatı Arman Aboyan ölkəsində baş verən proseslərdən danışarkən Paşinyan hakimiyyətinin yürütdüyü siyasətin təhlükələrindən söz açıb. Unikalorq erməni mətbuatına istinadən xəbər verir ki, Aboyan son prosesləri belə şərh edir. 1. Ermənistan Zəngəzurda delimitasiyanın birinci mərhələsini ört-basdır edir. Artıq Zəngəzurun bir hissəsi rəsmi olaraq Azərbaycan ərazisi hesab edilir. Söhbət dövlətlərarası Görüz-Qafan yolundan gedir. Bu ərazilər SSR xəritəsinə əsaslanaraq Azərbaycan torpaqları kimi təqdim edilir. 2. Azərbaycan artıq nümayiş etdirdi ki, Ermənistan cənub hissəsini ölkənin digər əraziləri ilə ayırmaq imkanına malikdir. Həmçinin İran-Ermənistan logistik əlaqələrini də bağlamağa qadir olduğunu sübuta yetir. 3. Ermənistan hakimiyyəti bizi Türkiyə ilə diplomatik əlaqələrin qurulmasına hazırlayır. Lakin Türkiyənin Ermənistanla sərhədləri açmağa hansı şərtlərlə razı olacağı haqda heç bir məlumat verilmir və bu gizli saxlanılır. 4. Ermənistan hakimiyyəti böyük ehtimalla Ermənistanın şimalını Gürcüstanla birləşdirən dövlətlərarası avtomobil yolunun bir hissəsini də ilin sonuna qədər Azərbaycanın nəzarətinə verəcək. İndi təsəvvür edin ki, Türkiyə-Azərbaycan qoşunları eyni vaxtda Respublikanın cənub və şimal yollarını bağlamaq qərarına gələndə nə baş verəcək? Beləliklə görünən odur ki, hazırki hakimiyyət ölkəni parçalanmağa və məhv olmağa sürükləyir.